Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin eminatlarım bizi izlediğiniz için. Ötən gün əməliyyat olunan müğənni Mətanət Əsədovanın vəziyyəti ağır olaraq qalır. Big Azilent Aza istinadən xəbər verir ki, bu haqda xəstəxanadan bildirilib. Qeyd edilib ki, ifaçı hələ ki ayılmayıb. Mətanət bronxlarından riskli əməliyyat keçirib. Məlumat üçün bildirək ki, Mətanət Əsədova bir neçə gün öncə bu barədə açıqlama vermişdi. Təcili əməliyyat olunmalıyım. Səhhətimdə problem var. Həkim məni gözləyir, amma narkozdan qorxuram. Ona görə də illərdə yaranan problemi aradan qaldıra bilmirəm. Allah özü kömək olsun. İnşallah özümdə güc tapsam əməliyyata girəcəm. Lazım olan bütün analizləri vermişəm.